Sağ olun, tələbələr, hər birinizi xoş gördük. Sualların izahına başlayırıq. Qəbul suallarıdır. Birinci sual budur. Deyir ki, bərabərsizliyin həllər çoxluğunu yaxud da bərabərsizliklər sistemini həll edin. Birinci bərabərsizliyi həll eləsək, hər ikisi x-ı çıxardıram mötərizə xaricinə olur. 4x üstə gəlinsin 3 böyükdür 0-dan. Daha sonra bunun köklərini tapırıq. Birinci bərabərsizliyin həlli köklərindən biri 0-dır. Digər kökü isə mənfi 4-də 3-dür. Deməli, bu bərabərsizliyin həllər çoxluğu olacaq 0-dan müsbət sonsuzluğa qədər, bir də mənfi sonsuzluqdan mənfi 4-də 3-ə qədər. Eyni zamanda ikinci bərabərsizliyi həll eləsək, x çıxılsın 2, kiçikdir 0, x kiçikdir 2-dən. İkini də qeyd eləsək, 2-dən də kiçik ədədlər çoxluğunu götürməyimiz lazım olacaq. Bunlar üçün bu iki həllin kəsişməsini tapmaq lazımdır. İki həllin kəsişməsi də olacaq. Mənfi sonsuzluqdan mənfi 4-də 3-ə qədər birləşmə. Bir də görürük ki, 2-dən 0-a qədər olan intervaldır. 0 2 intervalı. Buna uyğun cavab variantı olacaq C bəndi. İkinci sual deyir ki, A parametrinin hansı müsbət qiymətində tənliklər sisteminin yeganə həlli var? Bunun üçün birinci tənlikdə x bərabərdir A üstə gəlinsin y qəbul eləyək. İkincisini də gətirib yerinə yazıram. A üstə gəlinsin y-ın kvadratı üstə gələk y kvadratı bərabərdir 1-ə. Buradan y kvadratı üstə gəlinsin 2ay üstə gəlinsin a kvadrat üstə gəlinsin y kvadrat bərabər olmalıdır 1-ə. İndi biraz da sadələşdirək. 2y kvadrat üstə gəlinsin 2ay üstə gəlinsin a kvadrat bərabər çıxılsın 1 bərabərdir 0-ə. İndi tənliklər sisteminin yeganə həllinin olması üçün bu tənliyin yeganə həllinin olması lazımdır. Bu tənliyin yeganə həllinin olması üçün isə diskriminantı 0-a bərabər olmalıdır. Diskriminantı yazaq bunun üçün. 4a-nın kvadratı, yəni b kvadrat, çıx 4ac. C-nin əvəzində bu durub, a-nın əvəzində də 2 durub. Çıxılsın, 4 vurulsun, 2 vurulsun, a kvadrat çıxılsın 1. Bərabərdir 0-ə. İndi 4a kvadrat çıxılsın 8a kvadrat, üstə gəlinsin 8, bərabərdir 0 yaza bilərəm. Buradan 4a kvadratı bərabərdir 8-ə. A kvadratı bərabərdir 2-yə. O zaman A bərabər olmalıdır nəyə? Kök altında 2-yə. Demək, A-nın yerində kök altında 2 yazsaq, o zaman tənlilər sisteminin yeganə həlli olar. Buradan yazdıq. Və cavab olacaq C variantı. Daha sonra növbəti misalın həllinə baxaq. Üçüncü sualda belə bir ifadə verib və bizə deyir ki, ifadəni sadələşdirin. Birincini yaza bilərik 3 üstündə 3 üstündə 3-də 1 şəklində üstə gəlinsin. İndi bunu ümumiyyətlərdən içində yazacağım. Bunu üstü mənfi olduğuna görə 1 bölünsün şəklinə salaram. Bu olar 2-nin üstündə 3, üstündə 3-də 2 və üstə gəlinsin 5 üstündə loqaritmi 5 əsasdan 2 bizə verir 2. Üstündə 2-də 1 bərabərdir. Burada 3 ilə bu 3-ü ixtisar eləsək qalır 3 üstündə 1, yəni eləyir 3. Üstə gəlinsin. Burada 3 ilə 3-ü ixtisar eləsəm, qalır 2-nin kvadratı, o da eləyir 4. Üstə gəlinsin 2, üstündə 2-də 1. Bu da bizdə verir 9. Kök, üstü 2-də 1-də kök altında deməkdir. Kök altında 9 da bizdə eləyir neçə?
3. Düzgün cevap olacaq 3 D variantı. 4-cü suala baxıram. 4-cü sualda kəsirləri hamısını 25 əsasa görə gətirsək, orta məxrəcə gətirsək, sürətli olacaq 95, üstə gəlinsin 91, üstə gəlinsin 87, üstə gəlinsin nöqtələr, üstə gəlinsin 19, üstə gəlinsin 15. Diqqətlə baxsaq, sürətdəki silsilə fərqi 4 olan bir dənə ədədi silsilədir. Bu silsilənin hədlərinin sayını tapmaq üçün A, N çıxılsın A1 bölünsün N çıx 1 düsturundan istifadə edə bilərik. Bu da bərabər olmalıdır bizdə 4-ə. Buradan sayını tapmaq, N-i tapmaq istəyirəm. A-N-imiz məlumdur 15-dir. Bu da 95-dir. 15 çıx 95 bərabərdir 4N çıxılsın 4-ə. Bunun məxrəcini 1 qəbul edirəm. O yüzden çarpaz vurub taparam. Buradan 80, mənfi 80. Mənfi 80 bərabərdir 4N çıxılsın 4-ə. Buradan sayı tapmaq istəyiriksə, biz 15-dən başlada bilərdik. Bunu müsbət qəbul edək. Say eyni mənfi olmaz. O yüzden 4N bərabərdir 84-ə. N de bərabər olur 21-ə. Deməli, say olarak 21 dənə hədd var burada. O da ədədi silsilə olduğuna göre məxrəcə 25'i yazıram. Surətdə olacaq nə? Ədədi silsilənin cəmi bu şəkildə idi da. A1 üstə gəlinsin. SN bərabərdir. A1 üstə gəlin. AN bölünsün 2. Vurulsun N. İndi A1'imiz 95. Üstə gəlinsin. Burada N çıxaq 1 ilə mənfi yazmalıydıq. Mənfi 4. Mənfi 4. Müsbət 4. O da müsbət olacaqdı hamısı. Bu şəkildə gəlib çıxmalı idi. 15 bölünsün 2 vurulsun 21'e. O da bərabərdir. Hesablama aparsaq. Məxrəcdə qalır 25. Surətdə qalır 55. Vurulsun 21'e. O da bərabərdir 46 tam onda 2'ye. Düzgün cavab olacaq Y variantı. 5-ci suala baxıram. Deyir ki, qutuda 4 qırmızı, 5 yaşıl və 7 qara kürəcik var. Təsadüfən çıxarılan bir kürəciyin yaşıl və ya qırmızı olması ehtimalını soruşur. Ümumi halların sayını tapsaq, 4-üsə gələk, 5-üsə gələk, 7, 16-dır. Qırmızı, yaşıl və ya qara olması ehtimalı deyir. 5 dənə yaşıl var, 7 dənə qara var. Bunları və ya dediyinə görə topluyuram bunları. 5, üstə gəlinsin, 7. O da bərabərdir 16'da 12. İxtisar yaparsaq 4'e kalacak. 4'te 3. O da bərabərdir 0 tam %75'e A variantı. 6. suala baxırıq. Deyir ki, vektorlar arasındaki bucağı tapın. Bucağı tapmaq için kosinus alfa bərabərdir. A'nın B'ye skalar hasilini, yani A vurulsun B'ni bölməliydik. A'nın uzunluğu vurulsun B'nin uzunluğuna. Buradan skalar hasili tapmaq için uygun koordinatların hasilleri cəmini tapmaq lazımdır. A vurulsun B bərabərdir. Skalar hasil bərabər olacaq. 1 tam onda 5 vurulsun 12. Üstə gəlinsin 2 vurulsun 6. Üstə gəlinsin 3 vurulsun mənfi 10. O da bərabərdir. 12'nin 15'e vuranda 18 eləyir. Üstə gəlinsin 12 çıxılsın 30 bərabər olur 0'a. Deməli, kosinus alfa bərabər olur 0'a. Kosinus alfa da nə zaman 0'a bərabər ola bilər? Alfanın 90 dərəcəyə bərabər olduğu qiymətdə. 7-ci suala keçirəm. 7-ci sualda belə bir ifadə verib. Əvvəlcə bunu 36'ını 6'nın kvadratı kosinus x şəklində yazaram. Vurulsun 2 üstündə 2 kosinus x yazaram. Bərabərdir 12'ye. Əsaslar fərqlidir, amma qüvvətlər eynidir. Onda bunları eyni əsasa gətirsə, eyni qüvvətlə kimi yazsaq, yəni bunun da qüvvəti eynidir, bunun da qüvvəti eynidir. Onda bunu belə yaza bilərik.
6 vurulsun 2'nin üstünde. 2 kosinus x beraberdir 12'ye. 12 üstünde 2 kosinus 2x beraber olmalıdır 12 üstünde 1'e. İndi buradan esaslara inildi. Onda üstler de beraber olmalıdır. 2 kosinus 2x beraberdir 1'e. Kosinus 2, x yok, x de burada. Kosinus x beraberdir 2'de 1'e. X da hansı kıymetinde 2'de 1 kıymetini alabilir? 60 derecede, yani pi bölünsün 3'te. Onda göre olacak pi plus minus pi bölünsün 3 plus 2 pi k'ya. Düzgün cevap olacak B variantı. Hansı ki k tam ədəddir. Növbəti sual 8-ci sualdır. 8-ci sualda belə bir şey verirdi. İki funksiyanın qiymətlər çoxluğunu tapın. Funksiyanın qiymətlər çoxluğunu tapmaq üçün biz demişdik ki, m bərabərdir 4ac minus b kvadrat bölünsün 4a düsturuna əsasən. Əgər a böyükdür, sıfır olurdusa, onda onun qiymətlər çoxluğu m-dən müsbət sonsuzluğa qədər olurdu. O zaman biz m-i tapaq əvvəlcə. S-nin əvəzində 19 durub, a-nın əvəzində 1 durub, b-nin əvəzində 2 durub. 4 vurulsun 19, çıxılsın 4, bölünsün 4 yazarıq. Bu da olacaq. 4-ləri ortaq vururuq kimi ötürdü xaricinə çıxarsaq. 19 çıx 1, bölünsün 4. 4-lər ixtisar gedər, qalar 18. Deməli, qiymətlər çoxluğu olacaq 18-dən müsbət sonsuzluğa qədər. Düzgün cavab olacaq D variantı. 9-cu suala baxırıq. Ədədi, qoşma olan ədədi istəyir. Ümumiyyətlə, Z bərabərdir A plus BI ədədinə qoşma olan kompleks ədəd Z üstü xətt bərabərdir A minus BI şəklində olan ədəddir. İndi bizdə A-nın əvəzində 2 verilib, B-nin əvəzində 3 verilib. Qoşma olan ədədi istəyirsə 2 minus 3i olmalıdır. Buna cavab, uyğun olan cavab da Y variantındadır. 10-cu sual, 10-cu sual bu şəkildədir. AA ədədini A 11A şəklində yazaram. B ədədini 111B şəklində yaza bilərəm. Aşağıdakını 11B kimi yazaram. Bunu da 111A şəklində yazaram. 111-lər ixtisar gedər. 11-lər ixtisar gedər. A-na A, B-nə də B ixtisar gedər. Qalar cavab 1. Düzgün cavab olar B variantı. 11-ci suala baxıram. 11-ci sualda belə bir ifadə verilib. Bu sinus alfa üstə gəlinsin beta'nın açılışıdır. Sinus alfa kosinus beta üstə gələk. Kosinus alfa sinus beta. Diqqətlə baxsaq həmin şeydir. Alfa'nın əvəzində 15, beta'nın əvəzində ya da beta'nın əvəzində 15, alfa'nın əvəzində 20 durur. Fərq eləməz. O zaman yuxarıdakı ifadəni bərabər eləyə bilərik nəyə? Bunun əvəzində yazarıq sinus 15 üstə gəlinsin 20 bölünsün 3 sinus 35'e. Bu sinus 35 eləyir. Sinus 35 ilə ixtisar gedər. Qalar cavab 3'də 1. O da Y variantında. 12-ci suala baxırıq. 12-ci sualda belə bir şey verir. Funksiyası üçün bərabərsiliyi ödəyən tam ədədlərin cəmini istəyir. Əvvəlcə bunun törəməsini tapaq. Törəməsini tapsaq f'x bərabərdir 2x kubunun törəməsi mənfi 6x'ın kvadratı çıxılsın 12x üstə gəlinsin 18 edir bu ifadənin törəməsi. Böyük bərabərdir 0'dan. Hamısını mənfi 6'ya bölsəm, x kvadrat çıxılsın, üstə gəlinsin 2x, çıxılsın 3, kiçikdir, bərabərdir 0 alarım. Mənfiyə böldüyümə görə işarəni dəyişdim.
Daha sonra bunun kökləri baxıram, Y teoremine əsasən köklər mənfi 3 ilə 1'dir. O yüzden bunu bu şekilde yaza bilərəm. X çıxılsın 1, X üstə gəlinsin 3, kiçikdir, bərabərdir 0. O zaman bu bərabərsizliyin həllini intervallar metodu ilə yazmağa çalışsaq, 1 də 3 də bu intervala daxil olduğuna görə yazıram mənfi 3, 1 və bu şərti ödəyən aralıq olacaq 1, 3 parçası. Mənfi 3, 1 parçası. 1 parçası. Bu parçaya daxil olan tam ədədlərimiz isə bunlardır. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1. Bunların cəmini isə tapsaq, mənfi 1 ilə 1 ixtisar apar gedər, 0 heç. Qalar cəmlə, mənfi 5'e bərabər. 13-cü suala baxırıq. Deyir ki, BAC bucağı 54 dərəcə olarsa, BMC qövsünün dərəcə ölçüsünü tapın. BMC qövsünün dərəcə ölçüsünü tapmaq çox sadədir. Əgər biz BMC qövsünü tapmaq istəyiriksə, bilirik ki, daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısı ilə ölçülür. Yəni, bura olmalıdır 108 dərəcə. Düzgün cavab olmalıdır D variantı. 14-cü sualdır ki, ABCD düzbucaqlısının AD tərəfindən düzbucaqlı müstəvisi ilə məsələn, bir dənə düzbucaqlı çəkirəm. ABC düzbucaqlısının A, B, belə yazaq. Buna D deyək. Bura B deyək, bura C deyək. Müstəvisi ilə bir dənə buradan müstəvi keçirmişik. Və müstəvi ilə aralarında qalan bucaq 60 dərəcədir. Bizə deyir ki, AB-miz 2 kök altında 3 olarsa, müstəvi keçirilmişdir. AB-miz 3 olarsa, BC tərəfinin bu müstəvidən məsafəsini tapın. Bu məsafəni istəyir bizdən. Bu məsafə 60 dərəcədirsə, bura 30 dərəcədir. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına, 60 dərəcəli bucaq qarşısındakı katet isə kök altında 3 bölək 2 mislinə bərabərdir. Yəni, buranı tapmaq istəyiriksə, bura bir dənə şərti olaraq bir M nöqtəsi deyək. BM bərabər olacaq. 2 kök altında 3 vurulsun, kök altında 3 bölünsün 2-yə. Burada 2-lər ixtisar gedər, 3 kökdə 3-ü kökdə 3-ə vuranda da eləyər. 3 düzgün cavab olar B variantı. Yenə deyirəm, 60 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun düz bucaqlı üç bucaq çəkirəm. 60 dərəcə, 30 dərəcə. Bura x olsa, buralar x bölünsün 2, buralar kök altında 3x bölək 2. O yüzden ben de o şərti tətbiq elədim. Hipotenuzu vermişdi, onu tətbiq elədim. Cavab olacaq 3. ABCD kvadratının daxilində verilmiş K nöqtəsi üçün bu məsafələr bərabərdir. Hamısına bir dənə x deyək. Və bizə verib ki, K nöqtəsi üçün bu SABM buranın sayəsini 16 verib. İndi biz buranı A desək, burada A olacaq. Onda bura 2A'dır. Çünki kvadratdır. Burada 2A'dır. Burada 2A'dır. İndi bunun sahəsini tapıramsa, onda A'nı vuranda 2A'ya böləndə düzbucaqlı üçbucağın sahə düzdürmünü istifadə edirəm. Böləndə 2'ye bərabər olmalıdır 16'ya. Burada 2'lə ixtisar gedər. A kvadratı bərabərdir 16. A bərabər olar 4'ə. Bu A eğer 4'ə bərabərdirsə, onda buradan ümumi məsafə də nəyə bərabər olmalıdır? Buradan bura məsafə 8'ə bərabər olmalıdır. Buradan bura x-dirsə, onda bura nəyə bərabər olacaq? 8 çıxılsa x-a. Eyni qayda ilə bura nəyə bərabər olmalıdır? 4-ə. Çünki bura orta nöqtədirsə, buradan bura a-dırsa, yəni a-dır 4-ə bərabərdirsə, onda buradan bura 4-dirsə, buradan bura da nəyə bərabər olmalıdır? 4-ə bərabər olmalıdır. Artıq burada nə qura bilirəm mən? Pifaqor teoremini tətbiq edə bilərəm. Bunlar katetlərdir, bu da hipotenuzdur. X-in kvadratı bərabərdir 8 çıxılsın x-in kvadratı üstə gəlinsin 4'ün kvadratına. Buradan x kvadratı bərabərdir 64 çıxılsın 16x.
Üste gəlin sin x'ın kvadratı, üste gəlin sin 16 yaza bilərəm. X'da x kvadratları hər iki tərəfdən gedər. 16 ilə 64 80 eləyir. 16x-ı da keçirdirəm bu tərəfə. 16x bərabərdir 80-ə, x da bərabərdir 5-ə. Bizdən də onu soruşurdu. MK-nın uzunluğu, yəni x-i soruşurdu. Bax, buranı soruşurdu. O da bərabər olacaq 5-ə. Düzgün cavab olacaq Y variantı. 16-cı sual deyir ki, 75% ilə 25%-nin fərqi 50 olan ədəd. Ədədin 75% ilə 25%-nin fərqi 50% eləyir. 50%-im 50-dirsə, məndən 10%-ni soruşur onun. 10%-im x-dir. Onda x də bərabər olacaq 10-a. Tənasib eləsək, x də bərabər olacaq 10-a. Düzgün cavab olacaq A variantı. 17-ci sual deyir ki, silindrin oturacağının radiusu 6 cm, hündürlüyü isə bir dənə silindir çəkək. Silindrin radiusunu 6 verib, onda diametri nəyə bərabərdir? 12-yə. Hündürlüyü isə 16-ya bərabərdir. Bizə deyir ki, ox kəsiyi. Ox kəsiyi, bax, bu gördüyümüz hissə olacaq. Bax, bura. Bax, bu hissə. Bu düzbucaqlı olacaq. Bunu məndən diagonalını istəyir. Diagonalın uzunluğu. Burada bir dənə düzbucaqlı üç bucaq alıram. Buradan bura məsafə 12-dir. Buradan bura məsafə 16-dır. Buranı soruşur. Onda x kvadratı bərabərdir. 16-nın kvadratı isə gələk 12-nin kvadratı. Bu da bərabər olur 400-ə. X da bərabər olur 20-yə. Digər tərəfdən bunlar Pifaqor ədədləridir. 3-ün 3, 4 misli, 4-ün 4 misli, burada da 5-in 4 misli olmalıydı. 20. Düzgün cavab variantı olacaq B variantı. 18-ci sual verir ki, düzbucaqlı trapesiyanın daxilinə çevrə çəkilmişdir. AB AD-yə perpendikulyardır. Yəni bura düzbucaq əmələ gətirir. AC də DC-yə bərabərdir. Bu tərəf bu tərəfə bərabərdir. BC-nin də 6 verib. Əgər mən buradan bir dənə düz xətt çəksəm, buranın 6 olduğunu bilirəm, çünki paralel düz xətt keçirmişəm. Digər tərəfdən bu hündürlük olduğuna görə bərabər yanlı üç bucaqda bu həm hündürlükdür, həm mediandır, həm də tənböləndir. O yüzden burada 6'dır. Digər tərəfdən əgər 4 bucaqlının daxilinə çevrə çəkilibsə, yəni onun qarşı tərəflərinin cəmi bərabər olmalıdır. Yəni bura x, bura y desək, x üstə gəlinsin y bərabər olmalıdır nəyə? Qarşı tərəflərin cəminə, yəni 18-ə. Bu ikisinin cəmi 18-dir. Bizdən trapesiyanın perimetrini soruşur. Perimetri bütün tərəflərin uzunluqları cəmidir. Bu ikisi cəmi 18, bu ikisinin cəmi də 18. 18-in üstünə 18-i də gəlsək, perimetri alacağıq. O da eləyir 36. Düzgün cavab Y variantı. 19-cu sual belə bir ifadə verib. 0,2-ni biz 5-də 1 şəklində yaza bilərik. 2 çıx X böyükdür 25-dən. 5-də 1-i də 5 üstü mənfi 1 kimi yazsaq, bunların işarələrinin yeri dəyişirlər. Onlar X çıxılsın 2. Yazaram bunu 5 üstündə X çıxılsın 2 böyükdür 5-in kvadratının. Əsaslar 5-dir və 1-dən böyük ədədlər olduğuna görə işarə olduğu kimi qalır. Yəni, x çıxılsın 2, böyükdür 2-dən. Onda x böyük olmalıdır 4-dən. Bizə də deyir ki, ən kiçik tam əddini tapın. 4-dən böyük ən kiçik tam ədədimiz 5-dir. Düzgün cavab D variantı. 20-ci suala baxıram. Bu ifadə kub olduğuna görə 3, tək dərəcədən olduğu kimi çıxır. Kök altında 3 çıxılsın 2 çıxılsın. Bu ifadəyə də diqqətlə baxsaq, bu bizdə kök altında 3, üstə gəlinsin 2-nin mötərizə kvadratı deməkdir. Bunu hardan bilirik? 4 kök altında 3-ü 2 vuraq, 2 kök altında 3 şəklində yaza bilirəm. Bu da 2-nin kvadratı, üstə gələk 3, kök altında 3-ün kvadratı 7 elədiyinə görə, deməli bu tam kvadrata ayrıla bilir. Bundan da bu kökün altından çıxacaq. Kökdə 3-üsə gələk 2-nin kvadratıdırsa, kvadratla kök bir-birini aparar, bu da müsbət ədəddir. Olduğu kimi çıxar. Kök altında 3, çıxılsın 2 yaza bilərəm. Çünki mənfi hər ikisini mənfiyə çevirəcək bunların. Kök altında 3-lər gedər, qalar nə? Mənfi 4. Düzgün cavab A variantı. 21-ci suala baxıram. İnteqrala hesablayın deyir. Müəyyən inteqraldır. 1, 4, x minus 1-in kvadratı d. X-in altında da x çarx 1 yazıram. Burada inteqralın altında x çarx 1 yazanda
Mahiyyət etibarilə heç nə dəyişmir. Çünki bundan törəmə alsam yenə dx qalacaq. Heç nə qalmayacaq. İndi bu da a üstü a kvadratının inteqralı da bizə verir. X çıxılsın 1, kubu bölünsün 3. Hesablamada sərhəd hansıdır? 1-dən 4-ə qədər. Bərabərdir. Bir dəfə 4 qoyuram yerinə. 4 çıxılsın 1, kubu bölünsün 3. Çıxılsın. Bir dəfə də 1 yazıram yerinə. 1 çıxılsın 1, bölünsün 3. Qüvvətdə kubu olur. Bərabərdir. Buradan 3-ün kubu 27 eləyir. Böləndə 3-ə 9 çıxılsın. Bu da bizə verir 0. 1-dən 1-i çıxanda 0 eləyir. 3-ə də böləndə yenə 0. Düzgün cavab olur 9. 22-ci sual budur. Bu ifadəni aşağıdan yazıram. Baxın, buradan yazıram. A üstə gəlinsin B-nin mötərizə kvadratı şəklində yazaram. Çıxılsın 4. Bərabərdir. Bunların ikisini toplasaq. 77 tam 4-də 3. Üstə gəlinsin 20 tam 4-də 1-in kvadratı. Çıxılsın 4 şəklində yaza bilərəm. Bunları toplasam. Bununla bunu toplayanda bizə verəcək. 98. 98-in kvadratı çıxılsın 4 şəklində yazmaq olar bunu. Bu da olacaq bizdə 98-in kvadratı. 98 vurulsun 98 deməkdir. Bu da belə yazaq, alt alta yazaq 98. Ona baxmayaq. 8-i 8-ə 64, 6 yadda 9-u 8-ə 72, 6 da yadda 78. 9-u 8-ə 72, 7 yadda 9-u 9-a 81, 7 də yadda 88. 4, 0, 6, 9. Bu alınır. 1000, deməli 9000. 604 çıxılsın 4. O da bərabərdir. 9600 alınar. Düzgün cavab olacaq. 9600. 23-cü suala baxıram. Deyir ki, yan tili oturacaq müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirən düzgün 4 bucaqlı piramida verib. Şəkli bir qədər. Sələqəsi çəkdik. Yan tili oturacaq müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirir. Bu bucaq 30 dərəcədir. Düzgün 4 bucaqlı dediyinə görə bunun oturacağının kvadrat olduğunu alırıq və onda bu A kökü altında 2-dir diaqonalı. Buradan bir dənə hündürlük endirsək. Deyir ki, diaqonal kəsiyinin sahəsi 4 kökü altında 3-dür. Bunun diaqonal kəsiyini hesablasaq. Diaqonal kəsiyi bax budur. Və 4 kökü altında 3-ə bərabərdir o sahə. O, yəni, diaqonal kəsiyi haş vurulsun budur. A kök altında 2 vurulsun haş bölünsün 2-dir. S diaqonal kəsiyi. Digər tərəfdən 30 dərəcəli bucaq budursa, bura düz bucaqlı üç bucaqlı hündürlük olduğuna görə 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına. Digər katetin isə kök altında, yəni H bərabərdir. Digər katetin elə bil ki, tutaq ki, bura X-dirsa, bura X bölü 2-dir. Burada bunun kök altında 3-ə bölünmüşüdür. Yəni kök altında 3, X bölünsün 2-dir. Yəni bunu kök altında 3-ə bölsəm, bunu kök altında 3-ə bölsəm bunu alacağım. Burada A kvadrat, demək
A kök altında 2 böl 2'di. Bunu da kök altında 3'e neylemek lazımdı? Bölmek lazımdı. Yani buradan 1 bölünsün kök altında 3'e. H'ın əvəzinə getirip onu yazsam. Bu beraber olmalıdır. 4 kök altında 3'e. H'ın əvəzinə getirip bu ifadəni yazıram yerine. O zaman A da olacak. A kvadratı kök altında 2'ni kök altında 2'ye vuranda eləyir. Vurulsun 2. Vurulsun H'ın əvəzində yazmışıq bu ifadəni de. Demek bölünsün. Bu 2 ile bu kök altında 3 düşür aşağı olacak. 2 vurulsun 2 kök altında 3 beraberdir 4 kök altında 3'e. Buradan ikilerin biri ixtisar gedər. Bunu da buna vurarıq. A kvadratı beraberdir. 8, 3'e de vuranda 24'e beraber olur. 3'ü 3'e, kök altında 3'ü kök altında 3'e vursaq. Bunun məxrəcini bir kabul edib çarpaz vururam. 2'ni 4'e 8, 3'e de vuranda 24. A beraber olacaq. 4, kök altında 24. Ya da ilə birbaşa 24 saxlayıram. Diğer taraftan indi piramidanın həcmi V beraberdir. 3'de 1 S oturacak. Vurulsun H düsturu ile hesablanır. S oturacağım 24'dür. 3'de 1 vurulsun 24. A'nın kıymeti de kök altında 24'tür. H da beraberdir bu ifadeye. A kök altında 2 bölünsün 2 kök altında 3'e. A'mız da kök altında 24'e beraber olduğuna göre getirip yazıram yerine. H'ın kıymetini tapıram buradan. A, kök altında 24'ü 2'ye vuranda 48 bölünsün. Bunu da eyni kökün altında yazsak. Kök altında 48. Bu da olur kök altında 12. 48 ile 12'ye bölende eləyir 4. H'ın da kıymeti olur 4. 24 ile 3'ü ixtisar eləsəm qalar 8. 8 ile 4'e vuranda eləyir 32. Deməli piramidanın həcmi nəyə bərabərdir? 32'ye bərabərdir. 24. suala baxıram. Deyir ki, uyğunluğu müəyyən edin. Hipotenuza AB'dir. Düz bucaqlı üç bucağında. CD hündürlüktür. Biz bilirik ki, CD'nin kvadratı bərabərdir. AD vurulsun BD'ye. İndi CD'ni 6 verib. Və bizdən nəyi istəyir? Uyğunluq yaratmamızı istəyir. Birinci budur. AD'mize bir x desək. Burada bir dənə y deyirəm. İndi həll eləyək. Birinci üçün yazıram. 6'nın kvadratı 36 bərabərdir. BD bərabərdir. AD üstə gəlinsin 5. Yəni bir tərəfim x'dirsə, o birisi x üstə gəlinsin 5'dir. Bu da x buradan heç həll eləsək kvadrat təniyi alacağıq. Kvadrat təniyin kökləri olacaq x bərabərdir 4. Yəni müsbət kökü olacaq x bərabərdir 4-ə. Bizdən AD-ni soruşur, x-i soruşur. AD bərabərdir 4-ə. Deməli birinciyə uyğun olur A. Həmçinin AB nəyə bərabər olacaq? AB də bərabər olacaq 1-i 4, 1-i 9 olanda 13-ə. Deməli, bura uyğundur, həm də D. İkincinin həllinə baxıram. CD 10-dur, 10-un kvadratı eləyir 100, bərabərdir. BD AD-yə bərabərdir, hər ikisi x-dir. X vurulsun x-a. 10-da x bərabər olur 10-a. Tərəfi 10-a bərabərdirsə də, AD-miz 10-dur, AB-miz 10-da neçədir? 20. AB-mizin 20 olduğu variant C-dir. Və dördüncüyə baxıram. CD 12 verib. Onda 12 bərabərdir. CD'nin kvadratıdır burada. 12 bərabərdir. BD'ni də 4 verib. 4 vurulsun x-a. X bərabərdir 3-ə. Deməli BD 3-ə bərabərdir. BD'ni 4 vermişdi. Bura 4. Bura 3 olacaq AD. AD 3-ə bərabərdirsə buna B uyğundur. Bir də AB'miz de 7'ye beraber olacak. Buna da uygundu Y.
Deməli oldu 1'e AD, 2'ye C, 3'e de BY. 25. ve sonuncu suala baxırıq. Təniklərin köklərinin hasilini sıfıra çevirəcək K parametri üçün uyğunluğu müəyyən eləyin deyir. Uyğunluğu müəyyən eləyək. Köklərinin hasili sıfıra çevrilirsə, deməli bu hissə sıfıra çevrilməlidir hamısında. Onda birinci üçün K kvadrat çıxılsın, K çıxılsın, 6 bərabər olmalıdır sıfıra. Bunun köklərinin hasili, K'ların hasili nəyə bərabərdir? Mənfi 6'ya. Deməli 1'ə uyğundur nə? B. Həmçinin K'ların cəmi nəyə bərabərdir? 1'ə bərabərdir. K'ların cəmi 1'ə bərabərdir. D uyğun gəlir. 1'ə B ilə D uyğundur. B ilə D getdi. İkinci üçün yazıram. K kvadrat, 2K'nın kvadratı çıxılsın. K çıxılsın 3 bərabərdir 0'dır. Hamısını 2'yə bölsəm, K kvadratı çıxılsın 0 tam onda 5. K çıxılsın 1 tam onda 5 bərabərdir 0. Hamısını 2'yə böldüm. Köklərinin cəmi 0 tam onda 5'ə bərabərdir. K'ların cəmi 0 tam onda 5'ə bərabərdir. 2'yə uyğundur Y. Və K'ların hasili mənfi 1 tam onda 5'ə bərabərdir. Buna uyğun olan yoxdur. Və sonra keçirik 3-cüyə. 3K'nın kvadratı üstə gəlinsin 2K çıxılsın 9 bərabərdir 0'dır. Hamısını 3'ə bölsəm K kvadratı üstə gəlinsin 3'də 2K çıxılsın 3 bərabərdir 0. Burada isə K'ların cəmi mənfi 3'də 2'yə bərabərdir. Ona uyğun cavab yoxdur. K'ların hasili isə mənfi 3'ə bərabərdir. Ona uyğun variant var C. Deməli 3'ə də uyğundur C. Birinci uyğunsa ümumiyyətlə olmadı heç biri. Düzgün cavab oldu. 1'ə B'dir, 2'yə Y, 3'ə C. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolar üçün kanala abunə olmaq və bildirişləri açmaq lazımdır. Sağ olun.